Ukrayna səhəri yenə atəş səsləri ilə açıb, ölkənin bir çox yerlərinə raket zərbələri endirilib, həyəcan siqnalı çalınıb. Donetsk və Zaporojiyaya endirilən raket zərbələri nəticəsində ölən və yaralananlar var. Bu arada Ukrayna Silahlı Qüvvələri Baxmut istiqamətində geniş miqyaslı əks hücum əməliyyatlarına başlayıb. Ötən gecə Ukraynanın bir sıra vilayətində yenidən həyəcan siqnalı çalınıb. Ölkəyə endirilən hava zərbələrindən çoxu zərərsizləşdirilsə də, hədəfə çatan raketlər ölüm və dağıntıya səbəb olub. Zaporojye vilayətində mərmi hündür mərtəbəli yaşayış binasına düşüb. 5 mərtəbəli binanın 3 yuxarı mərtəbəsi dağılıb. 2 nəfər həlak olub, 6 sakin yaralanıb. Aralarında uşaq da olmaqla 5 nəfər isə itkin düşüb. Onlarla insan binadan təxliyə edilib. Daha bir zərbə isə Donetsk vilayətinə indirilib. Nəticədə bir nəfər həlak olub, bir sakin isə yaralanıb. Ukrayna qoşunları gün ərzində Rusiyanın 715 canlı qüvvəsini zərərsizləşdirib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı xəbər yayıb. Məlumata əsasən, bununla da müharibənin ilk günündən indiyədək Rusiya Silahlı Qüvvələrinin canlı itkisi 150 min olub. Bu arada Ukrayna Silahlı Qüvvələri Baxmut istiqamətində geniş miqyaslı əks hücum əməliyyatlarına başlayıb. Rusiya mediası isə Tula bölgəsində partlayış, Kursk və Bryansk vilayətlərində döyüşlərin olduğunu bildirib. Məlumata görə nəticədə bir nəfər ölüb, bir nəfər yaralanıb. Ukrayna rəsmiləri isə bu xəbəri təxribat adlandırıb. Rusiya prezidenti Vladimir Putin hadisədən sonra Stavropol ziyarətini təxirə salıb. Bryansk ərazisində baş verənləri terror aktı adlandırıb. Bugün Ukrayna qoşunları daha bir terror aktı törədib, daha bir cinayət. Onlar sərhəd bölgəsinə daxil olaraq dinc əhaliyə atəş açıblar. Mülki maşının olduğunu görərək, orada mülki şəxslərin və uşaqların olduğunu bilərək, maşının adi niv olduğunu bilərək onlara atəş açıblar. Ölkə prezidenti Vladimir Zelenski isə növbəti video müraciətində Ukrayna qoşunlarının cəbhə xəttində bütün istiqamətləri nəzarətdə saxladığını qeyd edib. Olduqca çətin qışı geridə qoyduqlarını deyən dövlət başçısı enerji sistemində hələ də problemlərin olduğunu vurğulayıb. Qışın çətin sınağından çıxa bildik. Çox çətin idi. Enerji sistemindəki problemlər səbəbindən hər bir Ukraynalı bu çətinliyi hiss etdi. Ancaq yenə də ölkəni enerji və istiliyi ilə təmin edə bildik. İndi də enerji sistemi üçün təhlükə qalmaqdadır. Bugünkü enerji müşavirəsində biz bu istilik mövsümünü normal başa vurmaq üçün bir sıra tapşırıqlar verdik. Artıq növbəti mövsümə də hazırlıq işləri gedir. Amerika Birləşmiş Ştatları isə öz növbəsində Rusiyanı taxıl müqaviləsini uzatmağa çağırıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının Dövlət Departamentinin sözçüsü Ned Price bildirib. Bundan əlavə Avropa İttifaqının xarici əlaqələr və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Joseph Borrell İttifaq ölkələrinə Ukrayna silahlı qüvvələrinin tələb etdiyi silahların tədarükü üçün 1 milyard avro ayırmağa çağırıb.